Lənkəran şəhəri digah kəndi bələdiyyəsi hara baxır? İcra hakimiyyəti hara baxır? Bələdiyyə hara baxır? Bələdiyyə nə üçündür? Kanalımıza Lənkəran şəhər digər kəndindən Akşin Cavadov video yollayaraq bildirir ki, Lənkəran şəhər digər kəndində yollar bərbad vəziyyətdədir. Nə buna yerli bələdiyyənin, nə də ki icra hakimiyyətinin tədbir gördüyünü deyir. O bildirir ki, kənd sakinləri və məktəblər məktəbə bu yollardan istifadə edərək gedirlər. Şikayətçi aidiyyatı qurumların bununla bağlı tədbir görməsini xahiş edir. Biz də Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Cəmaat, uşaqlar bu yolla məktəbə işə gedir. Lənkəran şəhəri digah kəndi. Küçənin adı təzə küçə olsa da yoxdur. Yəni söhütlüydən içəri girirsən. Bələdiyyənin binası düzbə bura yaxındır. Bir balıcı yağış yağdı. Bu yol bu gündə olur. Görün burada nə qədər ev var. Hamı da demək olar ki yaşayış var. Yəni maşınla getmək olur. Bu yol görün nə vəziyyətdədir. Burada müəllimələr də yaşaya bilər. Körpə uşaqlar dərsə də gedir. İtitliklə belə suya girmək istəmir. Lənkəran şəhəri digah kəndi bələdiyyəsi hara baxır? Lənkəran şəhəri icra hakimiyyəti hara baxır? İcra hakimiyyətini qoyuram qırağa, bələdiyyə hara baxır? Bələdiyyə nə üçündür? Hər şeyə görə hələ biz yazaq yuxarı instansiyalara, hər şeyə görə hələ biz deyək ki, biz Mehriban Əliyeva yazacaq, prezidenti yazacaq, ondan sonra bunlar qorxsunlar. O dəmir yumruq tək o üz qarası olan ermənilər üçün deyil. Dəmir yumruq bizim məmurlar üçün də dəmir yumruqdur. Yəni, hər şeyi ora bağlamaq lazım deyil. Bir dəfə də özünüz öz işimizi kişi kimi görün də. Hamı da bilir ki, qazanırsınız, eləyirsiniz, amma iş də görmək lazımdır. Arada iş də görün. Çünki bir gün o dəmir yumruq sizin baş uza deyəndə başqa cür olacaq.